Salam kanal için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusu Qarabağda gedən döyüşlərə qatılan Ermənistanın Şivakt Milli Döyüş Növü Federasiyasının prezidenti məşqçi Sevak Mınaçakanyanı məhv edib. Bu barədə erməni saytları məlumat yayıb. Sevak Mınaçakanyanın sözü gedən federasiyada müəllim kimi çalışırmış. Dövlət başçısı İlham Əliyevin köməkçisi Hikmət Hacıyev erməni hərbiçilərin Qafan və Cermukdan Azərbaycan ərazisinə raketlər atdığını açıqlayıb. Bu barədə dövlət rəsmisi özünün rəsmi Twitter hesabında yazıb. Stat. Azərbaycanın möhtəşəm turizm mərkəzi sayılan və hərbi əməliyyatlar bölgəsindən çox uzaq olan Qəbələ şəhəri Ermənistanın raket zərbəsinin hədəfinə çevrilib. Ermənistanın dəliliyinin həddi hüdudu yoxdur. Statın sonu. Onun sözlərinə görə skut tipli olduğu hesab edilən raketlər Ermənistanın Qafan və Cermuk rayonlarından atılıb. Dövlət başçısı İlham Əliyevin köməkçisi Hikmət Hacıyev Azərbaycanda əsas gündəmə çevrilən daha bir açıqlama səsləndirib. Hacıyev sülh danışıqlarından imtila açıqlaması səsləndirən Ermənistanın baş naziri Nikol Paşinyanı tənqid edərək onu münaqişənin həllinə məsuliyyətsizlikdə ittiham edib. Stat. Ermənistanın baş nazirinin münaqişənin diplomatik həlli yoxdur deyə açıqlaması növbəti dəfə onu nümayiş etdirir ki, Ermənistan danışıqlar yolu ilə münaqişənin həllində tamamilə maraqlı deyil. Bu açıqlamayla Ermənistan rəhbərliyi özü etiraf edir ki, Ermənistanın məqsədi Azərbaycan torpaqlarını işğal altında saxlamaqdır. Statın sonu. Hikmət Hacıyev Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağ probleminin diplomatik yolla həllinin olmadığına dair açıqlamasına münasibət bildirərkən söyləyib ki, bununla da Paşinyan öz əhalisini kütləvi silahlanmağa çağırır. Ermənistanın baş naziri məsuliyyətsiz şəkildə və öz siyasi ambisiyaları naminə bütün mülki hakimiyyət orqanlarını, mülki insanları total silahlanmaya çağıraraq hərbi əməliyyatlara sövq edir, deyə Hacıyev etirazını ifadə edib. O bildirib ki, Ermənistanın bu rəsmi mövqeyi humanitar ateşkəs rejiminin kimin tərəfindən pozulmasını sübut edir və regionda vəziyyətin daha da gərginləşməsinə xidmət edir. Azərbaycanın Gəncə şəhərini skut tipli ballistik raketlərlə, digər şəhər və rayonlarının sakinlərini raket və artilleriya ilə daimi atəşə tutmaq barədə əmr verən şəxs tərəfindən bu kimi açıqlamalarının verilməsi əslində təəccüb doğurmamalıdır. Ermənistan başnazirinin bu açıqlaması iki ölkənin xarici işlər nazirlərinin Rusiyanın təşəbbüsü ilə Moskvaya işgüzar səfərindən dərhal sonraya və ABŞ-ın təşəbbüsü ilə Vaşinqtonda xarici işlər nazirləri səviyyəsində keçiriləcək görüşdən öncəyə təsadüf etməsi də maraq doğurur. Amerika Birləşmiş Ştatlarının NATO-dakı səfiri Kay Bailey Hutchison Qarabağ münaqişəsinin Azərbaycanın suverenliyi və sərhədləri çərçivəsində həll edilməli olduğunu elan edib. Hutchison qeyd edib ki, Şimali Atlantika İttifaqı Amerika Birləşmiş Ştatları və Rusiyanın etdiklərini, yəni Dağlıq Qarabağdakı qarşıdurmaları dayandırmağa çalışır. Səfir ABŞ, Rusiya və Fransanın həmsədirliyi etdiyi ATƏT-in Minsk qrupunun münaqişənin ilkin mərhələyə qaytarmaq istədiyini xatırladıb. ABŞ-ın NATO-dakı səfirinin sözlərinə görə bu həll edilə bilər və o zaman münaqişə sona çatacaq. Hər iki tərəfi şiddəti və qətilləri dayandırmağın yollarını müzakirə etməyə çağırırıq, deyə Hutchison bildirib. Bu problemin 30 ildir irinlədiyini vurğulayan səfirin sözlərinə görə məsələ hərbi münaqişə ilə həll edilə bilməz. Bu, sərhədlər və suverenlik daxilində həll edilməlidir ki, bu məsələdə də erməni qoşunları Dağlıq Qarabağdan çıxarılmalıdır. Qeyd edək ki, Ermənistan silahlı qüvvələri Azərbaycanın mülki əhalisinə qarşı terror hücumları həyata keçirir, sərhəd yaşayış məntəqələrinə top atəşi endirir və cəbhədən uzaq şəhərləri orta mənzilli raketlərlə atəşə tutur. Yeri gəlmişkən, Azərbaycanın NATO-dan daha bir dəstək açıqlaması səsləndirilib. Ölkəmizə tam dəstəyini ifadə edən Latviyanın NATO Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Aleksandrs Kristians söyləyib ki, Dağlıq Qarabağ Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazisidir. Latviyalı nümayəndə heyətinin rəhbəri Aleksandr Kristians qurumun web seminarında Azərbaycanın ədalətli mövqeyini dəstəklədiyini bəyan edərək bildirib ki, erməni silahlı birləşmələri Qarabağdan çıxarılmalıdır. Stat.
Bu sammitdə iştirak edən və Ermənistanın işğalçı silahlı qüvvələrinin Azərbaycan ərazisində olduğu müddətdə münaqişənin həll oluna bilməyəcəyini açıq şəkildə söyləyən Azərbaycan təmsilçisini tam dəstəkləyirəm. Əsas odur ki, bütün bunlar Azərbaycan ərazisində baş verir. Sitatın sonu. NATO-da təmsil olunan millət vəkili daha sonra bildirib ki, torpaqlar boşaldılmasa Ermənistanın mövqeyi heç bir nəticəyə gətirib çıxarmayacaq. Türkiyə Prezidentinin sözçüsü İbrahim Kalın, Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağ münaqişəsi ilə bağlı növbəti açıqlamasına münasibət bildirib. Bu barədə Prezidentin sözçüsü özünün rəsmi Twitter hesabında yazıb. Paşinyanın Qarabağ məsələsinin diplomatik həlli yoxdur açıqlaması Ermənistanın niyyətini ortaya qoyur. Kimin müharibə istədiyi ortadadır. Bu, Türkiyənin və Azərbaycanın haqlılığını təsdiq etmişdi. Cənubi Qafqaza sülh və tərəqqi ancaq Qarabağ işğaldan qurtulduqdan sonra gələcək, deyə Kalın qeyd edib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.